rahat belə deyə, ruzu anlamı var mı? Bəli, yəni ruzi o ki suallara, növbəti suallar əsnasında bəlkə də yaranar mövzunun içərisində. Məhz rahatlıq, huzur insan bu əqidədə ola ki, ruzi verən Allahdır. O heç vaxtı qəm-qüssə eləməz. Yəni ruzinin fikrini etmək ruzisizlikdən daha da huzursuz bir haldır. Yəni insan məsələn o ruzisizliyin, yəni kasıblığın, yoxsulluğun ki fikrini eləyir, bu fikir onu daha çox narahat edər nisbətdə onun yoxsul halına baxanda. Baxın, başqa Allahın yaratdığı varlıqlar, yəni Allahın ruzi verəcək sifətinə əqidə etiqadları vardır deyə onlar insan kimi qəm-qüssə eləmir. Məsələn, bülbül yumurta qoyur, bala çıxarır, gəlir gül, qızıl gülün üstə, məsələn, qonur, cəh-cəh vurur, oxur, heç onların fikrini çəkmir. Çünki Allah ruzi verəndir deyə bu düşüncədə Allah bütün yaratdıqlarına ruzi verir. Bəzən biz insanlar onun fərqinə varmırıq. Mən söhbət əsnasında bir Həzrət Süleyman əleyhissalamla bağlı bir hadisəni xatırladım. Bir gün Həzrət Süleyman peyğəmbər bir ağacın kölgəsində əyləşir və diqqətlə baxır, görür bir qarışqa özündən ağır bir yükü çəkməkdə. Yəni özündən böyük və ağır bir yükü. Bəzən insan yorğun olanda ətrafda olanlar, baş verənlər insanın diqqətini çəkmir. Amma oturmuşsan, istirahət edirsən, xırda bir şeydə insanın diqqətini çəkir. Çünki istirahət halındasan. Diqqətlə baxır, görür bu qarışqa özündən ağır və özündən böyük bir yükü dartmaqda və çəkməkdədir. Diqqətlə baxır, bir suyun kənarına gəlir və orada bir qurbağa ağzını açaraq qarışqanı yükü qarışıq udur və suya daxil olur. Həzrət Süleyman peyğəmbər də bir peyğəmbərdir ki, bütün canlılarla danışma dilini, anlayışını Allah ona vermişdi. Və ateynə Süleymanə əl-mülkə vəl-hikmətə Quranda ayədir ki, biz Süleymanı həm mülk vermişdik, həm hikmət vermişdik. Qarışqı ilə danışması var, hud-hud ilə, şənabbi ilə, bilqeysin əhvalatı Quran-ı Kərimdə keçərlidir bunlar. Və Allahım, bununla nəyi mənə izah etmək istəyirsən deyə, bu işin hikməti nədir deyə düşündüyü anda qurbağa sudan çıxır, ağzını açaraq qarışqa çıxır, amma yüksüz çıxır. Bunun hikmətini sorduqda qarışqa söyləyir ki, səhrada Allah mənə, dəryada da bu qurbağaya, bu suyun dərinliyində, bir daşın içərisində bir qurda çatacaq yemi, onun qidasını, ruzisini mənə və buna həval etmiş. Mən səhradan götürərəm, bu da dəryaya məni aparar, həmin o daşın dəliyindən keçərək ona çatacaq ruzini mən ona çatdırarım. Yəni, əgər dərya, dəryanın dərinliyində daş, daşın içərisində qurd, qarışqa və qurbağa vasitəsilə Allah ona yetirirsə, Allah bütün yaratdığına ruzi verəndir. Allahu Razzaqun li ibadi. Çünki Allah bütün bəndələrinə ruzi verəndir. Amma Allahın Rəzzaq sifətinə, onun ruzi vermə sifətinə insanda əqidə və düşüncə olmalı.